Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Hamınızı xoş gördük. Bugün sizinlə kələm dolmasının hazırlanması qaydasını çəkib bölüşəcəyəm. Kələmi yuduqdan sonra ortasını kəsib götürürük. Bu şəkildə təmizləyirik və bir qazana su töküb kələmi pörtlədirik. Çəkilmiş ət götürürük, bir ədəd baş soğanı orta ölçüdə çəkib ətə qatıram və 2 orta böyüklükdə pomidoru xırda-xırda doğruyuram, ətə qatıram. 1 çay qaşığı tomat pastası, zövqə görə duz, qara istiot, qırmızı pul biber və sarı kök əlavə edirəm. Yarım stəkan yuyulmuş yumru düyü əlavə edirəm və zövqə görə xırda-xırda doğranmış göyərtləri əlavə edirəm. Mən keşnişdən, azca köy soğandan və şüyüddən istifadə etdim. Sonda isə 2 xörək qaşığı ərinmiş yağ əlavə edib əti qarışdırıram. Ət çox quru olmamalıdır. Dolmanın əti bir qədər sulu olmalıdır. Elə ona görə də pomidoru əlavə edirik ki, biraz sulu alınsın. Əgər pomidorunuz yoxdursa, həmin zamanda onda bir qədər su əlavə edə bilərsiniz. Kərəmimiz artıq pörtləyir. Baxın, çox asan bir şəkildə aralanır. Biz hazır olan yarpaqları götürəcəyik, kərəmi yarpaqlarını. Hazır olan yarpaqları isə aş üzərimizə əlavə edirik. Və yenidən qalan kərəmi qaynamağa, pörtləməyə qoyuruq. Kərəm yarpaqları soyudu və biz bunu baxın bu şəkildə hissələrə bölüb dolmamızı püçəcəyik. Kələmin bu hissələrini atmırıq, xırda-xırda doğruyuruq və qazanın dibinə əlavə edəcəyik. Qazana əlavə edirik və bir qədər duz və qara istiot əlavə edirik. Baxın, bu şəkildə sıx-sıx pişirik. Dolmanı büküb qazına yığdıqdan sonra bir qədər sos hazırlayacağıq. 2 xörək qaşığı ərinmiş yağ və 1 xörək qaşığı tomat pastası əlavə edirik. Yaxşıca qarışdırırıq. Üzərinə yarım çay qaşığı sarı kök də əlavə edirik. Tomat tam həll olmalıdır. Bunun üçün bir qədər qaynar suda əlavə edirik. Qazanımıza ilıq şəkildə su əlavə edirik. Su qazanın ortasına qədər qalxmalıdır. Sonra isə hazırladığımız sosu əlavə edirik. Və qazanın qapağını qoyuruq. Vamxodda pişənə qədər gözləyirik. Əziz izləyicilərimiz, artıq dolmamız hazırdır. Gördüyünüz kimi, görürsünüz, suyu azalıb, artıq demək olar ki, biraz qalıb və yağa düşüb. Görürsünüz, ət, düyü, içərisi tamam pişmişdir. Buyurun, siz də pişirin. Kanalıma abunə olmağı unutmayın. Görüşənə dək.